Nəyə görə psixoloji problemlərdə nəsihət, məsləhət fayda vermir? Buna səbəb bizim psixoloji problemlərin şuuraltı zehinlə bağlantılı olmasıdır. Yəni bizim bir şuurlu zehnimiz var, bir şuuraltı zehnimiz var. Məsələ burasındadır ki, şuurlu zehinlə şuuraltı zehnin məntiqləri bir-birindən fərqlidir. Əgər şuurlu zehindən söhbət gedirsə, onun məntiqi səbəb-nəticə əlaqələri şəklində qurulub. Yəni bu obyektiv səbəb-nəticə əlaqələrindən ibarətdir. Məsələn, deyək ki, qələm, deyək ki, düşdü. Nəyə görə? Ona görə ki, mən onu atdım. Və yaxud da nəyə görə? Ona görə ki, ümumdünya cazibə qanunu var. Bütün müqayisə, mühakimə, müzakirə, hesablama, analiz, bəsit səviyyədə sintez, bütün bunlar hamısı şuurlu düşüncə ilə eləmək mümkündür. Amma məsələ burasındadır ki, şuuraltı zehnin materiallaşdırma şəkli, yəni məntiqi tamamilə fərqlidir. Şuuraltı zehin isə məntiqi bu şəkildə işləyir. Bu şey elə o şey deməkdir. Yəni x bərabərdir deyək ki, y. Məsəl üçün deyirəm ki, bu qələmin rəngi mənim xoşuma gəlir. Deməli, bu mənimdir. İndi baxaq, bunu müqayisə eləyək. Deyək ki, bir qadına kişi xəyanət edir, kişi deyir ki, bütün kişilərin hamısı eynidir. Onda belə çıxır ki, bu dünyada 4,5 milyard kişi yaşayır da hal-hazırda. Onların hamısı bir-bir sıraya düzülüb həmin qadına xəyanət edib. Təbii ki, yox. Ümumiləşdirmə gedir. Yəni, əslində başına bir hadisə gəlib deyə bir problemi real olmayan bir məsələ ilə bağlayır. Məsələn, uşaqlar 0-6 yaşına kimi, yəni doğulandan 6 yaşına kimi deyir ki, məsəl üçün, bu qələmin rəngi mənim xoşuma gəlir, deməli bu qələm mənimdir. Yəni, bu nə deməkdir? Artıq şuur altının işləyiş şəkli budur. Yəni, iki bir-birinə aid olmayan anlam, duyğular vasitəsilə bir-birinə birləşdirilir. Məsələn, it məni dişlədi, deməli ona oxşar, dörd ayaqlı, nə varsa hamısı qorxuludur. Amma əslində bu məntiqi deyil. Ona görə də biz şuurlu səviyyədə səbəb-nəticə əlaqələri ilə insana məsləhət verəndə, yəni bunun ona heç bir faydası olmur. Bir də əsas məsələlərdən biri materiallaşdırma şəklidir. Şuurlu zeyin hərflərlə, sözlərlə, rəqəmlərlə, simvollarla bir şeyi materiallaşdırır, yəni bəsit simvollarla. Amma şuuraltı zeyin isə görmə kanalıyla, eşitmə kanalıyla, qoxu, dad bilmə kanalıyla, kinestetik lamisə hissiyatlarla bir şeyi materiallaşdırmağa başlayır. Elə ona görə də belə olur.